ми заїхали. І що ми бачимо? Валяється. Ukrayna silahlı qüvvələrinin əks hücumu nəticəsində geri çəkilən işğalçı Rus ordusunun daha bir silah-sursat bazası ələ keçirilib. Görüntülər Telegram kanallarında yayılıb. Bu dəfə ələ keçirilən silah-sursat anbarı səyyar olaraq meşəlik ərazidə quraşdırılıbmış. Neymiyyirna kilkist, rizmanitin. І апогеєм нашого, так сказати, екскурсіонного туру являється те, що я вам покажу трошки пізніше. О, літачок. На жаль, ми не знаємо, чий це літачок. Але ці штучки точно.